Türkiyədə təlim məşq toplanışında olan neftçi üçüncü yoxlama maçına çıxıb. Baş məşqçi Roman Qriqarçukun kollektivi Ərzurum Sporla üz-üzə gəlib. Ərzurum bölgəsində keçirilən qarşılaşmanın ilk hissəsində qapılar önündə qol vəziyyətləri yaransa da hesab açılmayıb. İkinci yarıda da tərəflər qapılara qol vura bilməyiblər. Görüş qolsuz bərabərliklə başa çatıb. Xatırladaq ki, Bakı klubu daha əvvəl digər Super Liqa təmsilçiləri Alanya Spor və Sivas Sporla qarşılaşıb. Alanya təmsilçisi ilə oyunda 3-1 hesablı qələbə qazanan Ağqaralar digər görüşdən də qalib ayrılıb. Qeyd edək ki, Neftçi yeni mövsüm ərəfəsində heyətində də bir sıra dəyişikliklər edib. Montenegrolu Edvin Kuçlayanaşı, yığmamızın üzvləri Ramil Şeydayev və Emil Səfərovu komandaya cəlb edən Ağqaralar, Ata Cabir, İvan Bırkiç, Agil Məmmədov, Rezuan Mirzov, Eddi İsrafilov və Ömər Buludovla yollarını ayırıb. UEFA dünyanın ən güclü məşqçilərinin siyahısını açıqlayıb. 500 mütəxəssisin olduğu cədvəldə azərbaycanlı məşqçilərdən yalnız Qurban Qurbanov yer alıb. Qarabağın çalışdırıcısı 1673 xalla 133-cü pillədə qərarlaşıb. 2 xal itirən Qurbanov 2 pillə geriləyib. Turantovuzun rusiyalı baş məşqçisi Qurban Berdiyev bir sıra irəliyərək 1796 xalla 54-cü olub. Neftçinin baş məşqçisi Roman Qriqarçuk 423-cü yerdə qalıb. Ukraynalının 1481 xalı var. Millimizi çalışdıran Fernando Santuş isə 1624 xalla siyahıda 184-cüdür. Qeyd edək ki, siyahıya 2240 xalla Manchester City-nin çalışdırıcısı Josep Guardiola başçılıq edir. İlk öncə xoş sizləri burada görmək. Meydana baxıydı, üzdə gəlməmişdik. Hazırlığı dəyərləndirsə, salınmadı, salınmadı, olmadı. İki hissə bölünürük və ilk hissəni Bakıda və ikinci hissə Avstriyada oldu. Yaxşı bir sonluqla, yaxşı oyunlarımızla başı çatdı və futbolçuların hər birindən razı qaldı. Çox həvəslə, çox düzgün hazırlaşmağı bacardılar bu hazırlığında. Belə bəlkə biraz bir oyun da əlavə oynasaydı daha yaxşı olardı, amma hər bir halda hər bir futbolçu demək olar ki, iki oyun 90-90 dəqiqə oynadılar. İnşallah bir neçə oyundan sonra düşünən komanda tam öz sıxma formasını geri qaytaracaq və düşündüyümüzü biraz necə deyək, bir neçə gün sonra görəcəyik, bir neçə günlər. Onun ötənki rəqiblə müqayisədə Lincoln-dən hansı dəyişikliklər olduğu görsənir? Var, dəyişikliklər var. Bir, əsas heyətdə 5 yeni oyunçu oynuyordu. Demək olar ki, öz oyun sistemi daha da yaxşılaşdırdılar. Bilirsiniz, ilk oyunda da qırmızı vərəqə olmuşdu, ikinci oyunda da qırmızı vərəqə olmuşdu və İkinci oyunda demək olar ki, 120 dəqiqə, yəni rəqibə sona kimi öz nəticəyə lazım olan oyunu qoruyub saxlaya bildilər və sonda bilirsiniz, 11 metrlərdə qalib gəldilər. Belə bək komandadır, sinörlükdə oynayırlar ilk oyunda və istərsiniz biraz bizim üçün bir o qədər də xoş olmayacaq futbolçular üçün. Keçən də bir çətin gözləmişdik, hansı ki sanki kənardan tam rahat bir şəkildə bu rəqibə biz qalib gələcəyimiz görünürdü, amma tam əksi oldu, çox çətin yetinə çəkdik. Hər bir halda çalışır bu oyuna tam motivasiyayla, tam ciddi hazırlaşmalar, çünki bu rəqib tələb eləyir. Ona görə dəyişikliklər var, amma desəm ki, oyunu tam analiz edə bildik yox, çünki hər iki oyunda biz qarşılığına görə maçlara göstərdiyi fürsatlar az oldu. Mən ayrı-ayrı oyuncuların xarakteristikasını daha çox çatdırıyorum. Həm dəyişiklik var, həm təcrübə, həm oyuncu dəyişikliyi və bunlara hazır olmalıyıq. Bunun əsas dəyişikliklərdən biri qapıcı mövqeyində olub, yəni yeni simalar var, köhnə yeni simalar. Bir-bir dəyərləndirsək, Vuntiçdən tutmuş, Şahruddinov, necədir vəziyyət?
Normal şahıdın biz biraz geç geldi. Ben tam hazır değil. Ama bu geç günler. Yani yaxşı adaptasiya geçti. Nazlı pis değil. Elbette kendi biraz komanda ile cümboşlarla daha çok bir yerde olması lazımdı, vacibdi ki tam özünü sərbəst hiss edəsin. Bundan belə razıyam. Bu Mahir Əmirəli məsələsi Qarabağ üçün qapanır, yoxsa hələ ehtimal var? Qapanır demək düzgün olmaz, amma belə bir danışımız olmuyor. Yəni belə bir yəni klubla və yaxud ki, komandaya gəlmək barəsində ümumən belə ətraflı oturub bir müzakirəmiz olmuyor. Yeni transferlər gözləndim, yoxsa eğitim tam olduq? Gözləndik, dedik də istəyirik olsun. Yəni biz oyuna hazırlaşmaqla bərabər transfer işlərimizi də davam elətdirdik. Yəni oyunçulara baxırıq, bəzi oyunçularla qruplarla danışıqlar aparırıq. Bu qruplar yenə prosesdir. Yəni yenə də əgər uğurlu alınsa, hörmət ki, bir dəyişik edirik, hansı mövqeyində? Hücum mövqeyində yeni bir oyunçular istəyirik və daha həqiqli baxışlar edirik.